لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Cavid ey, İmam-ı Sadık'ın məhzərinə çatıb, ərz elədi İmam-ı Sadık aleyhissəlamə, Yəbnə Rəsulullah, bir sualım var səndən, dərvaqə təfsiri Əlidir. Əlini tanımaq. Tanısan özü tanıyarsan, tanısan bilərsən insan kimdir. Ta Əli gəlməyib insan mütəşabih olacaq, həyatı mütəşabih olacaq, yaşayışı yalan olacaq. Biz möhtacıq Əliyə. Cor-cordadır Məsihi, o kitab yazıbdır, Məsihi bir nevisəndədir Lobnanlı. Orada deyir ki, mən aşıq Əliyəm. Məsihlər məni məzəmmət ilə deyirəsən ki, papa aşıq olasan, Əli kimdir? Əli müsəlman, amma deyir, neynim? Mən aşıq fəzilətəm, tamam fəzilətlər, bütün fəzilətin hamısı Əlidədir. Əlidə cəmidir. Ondan deyir, ey zəmanə, ey ruzigar, ey fələk, ey göy, ey yer, nə olar hər zamanda? Ey tamam kürat, ey aləm, tamam qudrəti cəmliyəsən, aləmdə bir Əli doğula. Aləmə bir Əli gələ, bəşər möhtac Əlidir. Elə bunu təşəyyün edəydi. Təşəyyüd et, ta aləm var gərək bir Əli aləmdə ola. Əli aləmdə ola. Onu külüncü qədirdə vurublar. Külüncü bu iki hər zamanda Əli lazımdır. Təşəyyün fikirdir. O qədir, onu külüncün vurublar. O tərhi, o tərhi imamət orada olubdur. Külüncün vurublar. Bəli, tap əlini, tap əlini kef eləyəsən, ləzzət aparasan. Eşq eləyəsən zindəki, əliyin eşq, şuur, şoq, məhəbbət.